Əməkdar artist Elza Seyidcahan nəvəsinin ad günü münasibəti ilə paylaşım edib. Sənətçi sosial şəbəkə hesabında nəvəsi İsa Səmralın fotosunu yayımlayaraq onu yeni yaşı münasibəti ilə təbrik edib. Müğənni İsa Səmral balamızın doğum günü mübarəkdir. Atalı, analı, bəxtəvər, xoşbəxt, hörmətli, sağlam, sevincli, elmli, imanlı, uzun ömrə arzulayırıq sözlərini yazıb. Şəkildə onun digər nəvəsi Səmərruh da yer alıb. Qeyd edək ki, İsa Səmral və Səmərruh sənətçinin qızı Gülşənin evladlarıdır. Seyidcahanın bir oğul evladı da var.